Salam, xoş gördük hər birinizi. Keçən videoda biz ümumi və xüsusi isimlər haqqında danışdıq. Bu günləri isə countable and uncountable nouns haqqında danışacağıq. Bilirik ki, ümumi isimlər özdə iki yerə bölünür. Yəni sayıla bilən və sayıla bilməyən olaraq iki yerə bölünür. Ümumi isimlərin özləri. Bu günləri bu mövzuda biz sizlə countable and uncountable nounslar haqqında danışacağıq. Gəlin ilk öncə bura diqqət edərək. İngilis dilində yəni dedik ki, isimlər sayıla bilən, bir də ki, sayıla bilməyən olur. Bu Azərbaycan dilində qrammatik qaydalarda, yəni biz ayırmırıq bu kateqoriyaya isimləri sayıla bilən və yaxud da sayıla bilməyən. Yəni belə bir kateqoriya yoxdur. Amma məntiqlə baxanda əslində görürük ki, Azərbaycan dilində də əslində elə isimlər var ki, biz onları saya bilirik. Elə isimlər də vardır ki, saya bilmirik. Amma bu bütün sözlər, məsələn bizdə saya bildiyimiz ingilislər saya bilmir. Bizim saydığımız onlar, yəni belə şeylər ola bilər. İndi gəlin qaydalarla tanış olaq. Demək sayıla bilən ayrı-ayrı şeylər, bəziləri sayıla bilən ayrı-ayrı şeylər bildirir. Digərləri isə bütöv halda ölçülən, təsvir edilən və ya anlaşılan şeylər bildirir. Məsələn, kitab, stul və ya alma bir və ya bir neçə əşya ola bilər. Yəni biz bir kitab, iki kitab, üç kitab bunu saya bilərik. Amma gəlin bura baxaq. Su, məsləhət və mebel. İndi mebel qalsın. Su. Məsələn, mənə bir su ver, iki su ver, üç su ver. Biz bu şəkildə bunu saya bilmirik. Bunu saymaq üçün müəyyən ölçü vahidlərindən istifadə edirik. 1 stəkan su, 2 litr su, 2 vedrə su məsələn. Amma ölçü tutum vahidlərindən istifadə edirik. Biz birbaşa bunları saya bilmirik. İngilis dilində onlar adətən ayrıca hissələr kimi sayılmır, yalnız ölçü sözləri əlavə olunanda sayılır. Məsələn, bayaqlar dedim ha, 2 litr su, 1 stəkan su. Yəni bu cür biz bunları saya bilirik. Countable nouns nədir? Countable noun ingilis dilində ayrı bir vahid kimi qəbul edilən isimdir. Yəni ki, vahiddir də bu, təkdir, saya bilirik bunu. Ona görə də tək və cəm formada işlənə bilir. Rəqəmlərlə, məsələn, bayaq dediyimiz kimi 2 kitab, 3 kitab, artikellərlə işlənə bilir. And artikelləri cəmlənə bilirlər. Miqdar bildirən sözlərlə birləşə bilirlər. İndi miqdar bildirən sözlərdən məsələn burada many-ni görürük, several görürük. Daha sonra few, bu kimi miqdar bildirən sözlərlə işlənə bilirlər və biz bunları da daha ətraflı şəkildə öyrənəcəyik quantifiers bölməsində. Sadəcə indi ad kimi burada verilib. Məsələn, baxın görürük ki, book burada sayıla bilən bir isimdir. Sayıla bilən isimdirsə, baxın təkdədir. Ötən dərslərdən də demişdim, əgər isim sayıla biləndirsə, təkdədirsə mütləq onun önündə təyin edici olmalıdır. E-book. Məsələn, burada görürsünüz cəmləndirmişik, önündə rəqəm işlətmişik. Two books. Məsələn, burada an apple. Several biz bilirik ki, sayıla bilən cəm isimlərlə işlənir. Several students, bir neçə şagird. İsim sayının dəyişməsinə görə formasını dəyişir. Yəni bu nə deməkdir? Məsələn, deyirəm ki, bir kitab. Burada bir dənəsə kitab sözünü mən cəmləmirəm. Amma rəqəm birdən böyüyürsə, iki kitablar kimi əslində olur. Yəni 2 və ondan daha artıq rəqəmlərlə işlənəndə sayıla bilən tək isim də cəm formada işlənir. Baxın burada bir neçə əşya isə adətən cəm formada işlənir. Baxın burada qısa izah. Singular form tək forma. Bir əşya üçün istifadə olunur. Biz bilirik ki, one sözünün qısaldılmışıdır. A book, one book. Yəni ikisi də bir-birinə bərabərdir. An apple, a chair. Yəni burada təklik bildirir deyə buna biz s əlavə etmirik. Amma plural formada bir neçə əşya üçün istifadə olunur. Two, iki kitablar. İndi biz iki kitab deyirik Azərbaycan dilində. Lar şəkilçisini artırmırıq. Amma ingilis dilində bu elə bir qayda var ki, yəni 2 və ondan daha artıq rəqəm olduqda biz ismi cəmləyirik. Two books, three apples. Məsələn, burada many. Many sayıla bilən cəm isimlərlə işlənir. Çox mənasını verir. Many chairs, yəni çoxlu stullar. Daha sonra sayıla bilən isimlər təbii olaraq rəqəmlərlə və artikellərlə işlənir. Yəni
Bayaq da yuxarıda qeyd etmişdik. Əgər isim sayıla bilirsə, biz onu artikellərlə işlədə bilirik, rəqəmlərlə işlədə bilirik, onları cəmləyə bilirik. Məsələn, baxın burada book sayıla bilən isimdir, təkcədir. Artikli burada olmağı normaldır, təbiidir, doğrudur. She bought 3 apples from the market. O marketdən 3 alma aldı. Baxın, 3 rəqəmdir, apple sayıla bilən isimdir. Biz bunu saya bilirik dənə-dənə. Ona görə də burada 3 vermişik deyə alma sözünü neyləmişik? Cəmləmişik. Apples demişik. Məsələn, 2 students arrived before class. Məsələn, dərsdən əvvəl 2 şagird gəlmişdi. Baxın, 2. 2-dan sonra isim neyləmişik? Cəmləmişik. We need several chairs for the meeting. Yəni görüş üçün bir neçə stula ehtiyacımız var. Several'dan da sonra isim mütləq cəmdə olmalıdır. Əgər isim sayıla biləndirsə, baxın, əgər isim sayıla biləndirsə və təklədirsə, önündə mütləq təyin edicisi olmalıdır. Əgər olmursa, yoxdursa, demək ki, bu doğru söz deyil. Məsələn, baxın, burada book sözünü görürük. Book bilirik ki, sayıla biləndir. Sayıla biləndirsə, mütləq bunun önündə təyin edici olmalıdır. Təyin edici nədir? Yəni, özündən sonraki ismi təyin edən sözdür. İngiliscəsində biz buna determiners deyə bilirik. Məsələn, bunlar nələr ola bilər? And, the, that, this. Məsələn, yiyəli əvəzlikləri müstəqil işlənən, aslı işlənən yiyəli əvəzliklər ola bilər. My, his, her, its, our, their. Biz bunları işlədə bilərik. Amma baxın, burada that, this. Biz bilirik ki, demonstrative pronounsda this, those cəmlik bildirənlər də var. Amma burada təkcil deyə mən buna that-lə this-i istifadə edirəm. Yəni, this, book demirəm. Desəm, bunu cəmləməliyəm. These books, those books. Şəklində bunu mən cəmləməliyəm. Yəqin ki, mən video çəkirəm də. Aha. A book bu formada doğrudur. Amma bu formada doğru deyil. Yanlışdır. Nəyə görə yanlışdır? Çünki book sayıla bilən tək isimdir. Sayıla bilən tək isimdirsə, mən bunu bu formada verə bilmərəm. Mütləq bunun önündə təkciş bildirən təyin edici olmalıdır. Uncountable nouns nədir? Uncountable nouns, uşaqlar, barmaqla saya bilməyəcəyimiz şeylərdir. Yəni biz bunları oturub tək-tək 1, 2, 3, 4, 5 o formada saya bilmirik. Baxın, ingilis dilində adətən ayrıca sayıla bilən vahid kimi qəbul edilməyən isimdir. Yəni bir su, 2 su, nə bilim, bir məsləhət, 2 məsləhət. Biz bunları yəni vahid tək-tək saya bilmirik. Bu isimlər maddə bildirən sözlərdə əsasən material, abstrakt fikir bildirən, indi heç də bütün abstrakt bildirən fikirlər sayılmayan isimdir demək doğru deyil. Amma yəni əksəriyyəti demək olar ki, mücərrəd məna bildirən sözlər sayılmayan isimlərdir, amma hamısı yox. Keyfiyyət və geniş kateqoriyanı ifadə edə bilir. Məsələn, burada sayılmayan isimlərə nümunələr görürük. Water, su, süd, demək, qənd, məsləhət, bilik, mebel, məlumat, musiqi. Sayılmayan isimlər qrammatikada adətən tək formada qalır. Yəni sayılmayan isimlər, uşaqlar, cəmlənə bilmir, önündə en artikli işlənə bilmir. Çünki en nəyə görə işlənə bilmir? Rəqəmdir. Biz də bilirik ki, rəqəmlər sayıla bilən isimlərlə işlənə bilər. Amma biz bunlarla de artiklın işlədə bilirik. Demək, hətta böyük miqdarı ifadə etdikdə belə, yəni biz bunlarla rəqəm işlətmirik. Özünün miqdar bildirən demək sözləri var, ancaq onlarla işlədə bilirik. Sayılmayan isimlərin qarşısında və ya ən işlətməyin. Baxın, burada da qeyd olunub. Sayılmayan isimlərin önündə və ən artikli işlətmirik. Məsələn, incorrect, yanlış deməkdir. I need a water. Mənim suya ehtiyacım var. Səhvdir. Nəyə görə səhvdir? Water sayılmayan isimdir. Sayılmayan isimin də önündə artikli olmaz. Correct forması I need some water. Mənim biraz suya ehtiyacım var. Aha, indi burada some biraz, bir neçə, bir qədər mənasında işlənə bilər və biz növbəti dərslərdə öyrənəcəyik ki, some həm sayıla bilən cəm isimlərlə, həm də sayıla bilməyən isimlərlə işlənir və burada da doğru şəkildə işlənib.
Incorrect forması she gave me an advice. Baxın burada an verib advice. Mən bilirəm ki, sayılmayan isimdir. Sayılmayan isimdirsə an'ın burada nə işi var? Olmamalıdır. She gave me some advice. Amma bu doğru formadır. Bayaq da dediyim kimi some həm sayıla bilən cəm isimlərlə, həm də sayılmayan isimlərlə işlənə bilir. Aha, burada yazılıb ki use singular verbs. Yəni təkdə olan feillər istifadə et. Nə deməkdir bu? Uncountable nouns həmişə singular form kimi qəbul olunur. Yəni bunlar cəmlənmir. Cəmlənmirsə avtomatik demək ki, tək hesab olunur. Ona görə də bu cümlələrdən sonra biz xəbər işlədərkən xəbərim də mütləq təkdə olmalıdır. Yəni mən bununla cəm xəbər bildirmirəm. Baxın, bu qayda hətta çox miqdar ifadə etdikdə də dəyişmir. Yəni çox məsləhət deyirəm məsələn. Baxın, indi burada nümunələrə baxaq. The furniture on you. Aha, furniture uşaqlar mebel deməkdir. Deyəsiniz ki, hə, mebel əslində sayılır, amma gəlin belə deyək. Mən evə 1 mebel aldım, 2 mebel aldım, 3 mebel aldım demirik ki. Yəni doğru deyil bu. Mebelin ümumi adıdır. Ona görə bu sayılmayan isimdir. Baxın, burada ar verilib. The furniture on you. On you yanlışdır. Nəyə görə? Biz yuxarıda nə dedik? Bunlar sayılmayan isimlərlə singular verb, yəni tək feillər işlənir. Bunun tək forması nə olar? Is olar. The furniture is new desək daha doğru olar. Baxın, burada the information were incorrect. Yəni informasiya, bu da biraz sizdə təzad yarada bilər ki, yəni informasiyalar cəmlənə bilir axı, saya bilirik axı. Bir informasiya, yəni sayın, rəqəm qoyun önünə işlədim, görün ki, yəni siz bunu dildə çox istifadə eləmirsiniz. The information were cəmlik bildirir, yəni cəm xəbərdir. Burada was incorrect olmağı daha doğru olardı. Aha, bir çox sayılmayan isimlər təbii qruplara daxildir. Onların növlərinə görə görmək qaydanı yadda saxlamağımızı asanlaşdırır. Yəni bu bayaq yuxarıda deyildi, maddə bildirən sözlər var, mücərrəd bildirənlər var, hisslərimizi bildirənlər. Baxın, maye və maddə bildirən isimlər sayılmayandır. Məsələn, water, milk, coffee, oil, sugar, salt. Daha sonra materiallar, qızıl, gümüş, taxta, kağız, şüşə. Yəni baxın, bunlar da sayılmayan isimlərdir. Kütlə olaraq istifadə olunan qidalardır. Məsələn, rice, bread, cheese, meat, butter. İdeyalar və keyfiyyətlərdir. Yəni ümumi kateqoriyalardır. Bunları əzbər şəkildə öyrənsəniz daha 10 deyil öyrənəsiniz. Aha. Gəlin indi bura baxaq. Bu cədvələ baxaq. Burada bu hissədə xüsusiyyətlərdir. Burada countable noun xüsusiyyətlərdir. Bu cərgədə uncountable nounların xüsusiyyətlərdir. Məsələn, basic idea, yəni əsas fikir. Countable nounlar ayrı-ayrı vahidlər, yəni biz bunları tək-tək saya bilirik. Uncountable nounlar isə bütöv miqdar və ya kateqoriya, ümumi bir kateqoriyadır, ümumi bir addır. Yəni bir məfhum üçün. Number use, yəni rəqəmlərlə işlənməsi. Countable nouns birbaşa rəqəmlərlə dedik ki, işlənə bilir. Məsələn, 2 kitab, 3 kitab, 4 kitab, 4 books. Amma birbaşa rəqəmlərlə işlənmir. Yəni, məsələn, for water desəm yanlışdır, doğru deyil. Singular and plural, təklik və cəmlik bildirməsi. Demək, countable nounların tək və cəm forması var. Məsələn, baxın, e-book da var, books da var. Yəni, bunun hər iki forması var, doğrudur. Adətən yalnız bir forması olur uncountable nounların. O da nədir? Məsələn, water deyirəm. Amma, yəni bu bir formadadır. E-artiklini işlədə bilmirəm və yaxud da mən buna s əlavə edə bilmirəm, çünki yanlışdır. Artiklın istifadəsi, yəni istifadə olması, bayaq yuxarıda dedim, tək formada en ilə işlənə bilər, tək formada. Burada nədir? Adətən en işlənmir, yəni demək olar 99% hallarda en işlənmir. Verb agreement, yəni feillə uzlaşması, feil uyğunluğu yazılıb burada. Feillə zamanı, demək feillə uzlaşması. Feillə şəxsə görə uzlaşması.
Aha, demək countable nounlar tək və ya cəm feil işlənir. Yəni bu nə deməkdir? Tək və ya cəm. İndi məsələn burada e-bookdursa, e-book is. Amma cəmlik bildirirsə, demək books baxın are olacaq burada. Nəyə görə? Yəni tək mübtəda ilə tək xəbər uzlaşdı, cəm mübtəda ilə cəm xəbər uzlaşdı. Bunu da burada yadımızda saxlayaq. Daha sonra common quantifiers, yəni bunlarla işlənən demək hər birinin özünə məxsus quantifierləri var. Yəni biz onları öyrənəcəyik. Məsələn, many də çox deməkdir, much da çox deməkdir. Amma biz many books deyirik, much water deyirik. Yəni many books çoxlu kitab, much water çoxlu su. Biz bunları quantifiers bölməsində yenə deyirəm, öyrənəcəyik ətraflı şəkildə. Sadəcə indi yadınızda saxlayın ki, demək ki, many işlənir countable nounlarla, much işlənir uncountable. Few az deməkdir, little da az deməkdir. Amma few işlənir sayıla bilənlə, little işlənir sayıla bilməyənlə. Several çoxlu deməkdir, several işlənir sayıla bilən isimlərlə. İndi burada some'ı burada yazdım, amma some burada da doğrudur. İndi mən some'ı buradan silim. Çünki some ortaqdır. Some'dır, any'dir, a lot of'dur. Bunlar hər ikisindən işlənə bilir. Yəni hər ikisindən biz bunları işlədə bilərik, doğrudur. Məsələn, I have some books, yəni mənim bir neçə kitabım var. I have some water, mənim bir qədər suyum var. Sadəcə burada fərq ondan ibarətdir ki, sayıla bilən isimlərlə işlənəndə mütləq həmin isim cəmdə olmalıdır. Yəqin ki, bu qayda aydın oldu. Yenə deyirəm, quantifiers bölməsində biz bunu daha ətraflı şəkildə öyrənəcəyik. Say miqdarı bildirən sözlərdə çoxlu isim səhvləri baş verir. Baxın, say miqdarı bildirən sözlərdə çoxlu isim səhvləri baş verir. İngilis dili isimlərin sayıla bilən və ya sayılmayan olmasına görə fərqli miqdar bildirən sözlərdən istifadə edir. Məsələn, countable noun yuxarıda danışdıqlarımızda countable nounsla işlənən miqdar bildirən sözlərdir. Məsələn, many'dir, few'dur, a few'dur, several'dır, a number of'dur. Baxın uşaqlar, many çoxlu deməkdir. Sayıla bilən cəm isimlərlə işlənir. Many books. Məsələn, few az deməkdir. I have few friends. Mənim az dostum var. A few'dan biraz çox deməkdir. Yəni biraz mənasını deməkdir. I have a few friends. Mənim bir qədər, biraz dostum var. Yəni mənə yetər qədər dostum var. I have several friends. Mənim bir neçə dostum var. I have a number of friends. Mənim çoxlu dostlarım var. A number of da çoxlu deməkdir. Uşaqlar, bax bu yuxarıda gördüyünüz testlərdə adətən bunlardan çoxlu olur. Məsələn, götürür bunu many water yazır, səhvdir. Nəyə görə biz öyrənməliyik ki, əzbər bilməliyik ki, many'dir, few'dir, a few'dir, several'dır, a number of'dur. Bunlar sayıla bilən cəm isimlərin, baxın tək isimlər yox, sayıla bilən cəm isimlərlə işlənən formalardır. Baxın buradan da görürük ki, many. Many'dən sonra verib burada nə? Sayıla bilən cəm isim. Baxın cəm isim. Many students attended the lecture. A few chairs were empty. Baxın, chairs nədədir? Cəmdədir. Nəyə görə? Çünki a few ilə işlənib. Several tickets. Aha. Use this with uncountable nouns. Yəni bunlar da sayıla bilməyən isimlərlə işlət. Baxın, yuxarıda many çox deməkdir, sayılanla işlənir. Burada much onun elə bil ki sinonimdir, amma bu uncountable ilə işlənir. Few az deməkdir, little da az deməkdir. Few işlənir sayıla bilənlə, little işlənir sayıla bilməyənlə. A few biraz deməkdir, a little da biraz deməkdir. Fərqlər yenə də eynidir. Buradan some silirik, çünki some ikisi ilə də olur. Burada niyə düşüb? A lot of'u da buradan siləcəm, çünki a lot of hər ikisi ilə işlənə bilər. Burada olmağı yanlış deyil, sadəcə qaçışdırmayasınız da. A lot of'dur, some'dır, any'dir. Bunlar hər ikisi ilə işlənə bilir. Baxın, burada da qeyd eləmişəm. A lot of həm countable, həm də uncountable isimlərlə bir dəqiqə isimlərlə işlənə bilir.
A lot of books. Baxın, a lot of sayıla bilən isimdir də görürük. Sayıla bilən isimdirsə, a lot of buradan booksun sonuna biz mütləq s əlavə etməliyik. A lot of information. Bu onsuz da sayıla bilməyən isimdir deyə. Sayıla bilməyən isim də cəmlənmir deyə. Mənim bura s əlavə etməyim doğru deyil. Və xəbərim də necədir? Baxın, burada təkdir, burada isə nədir? Cəmdir. Baxın, miqdar bildirən sözdən sonra gələn isim hələ də qrammatikanı idarə edir. Yəni bu nə deməkdir? Yuxarıda bayaq dediyim kimidir. Sayıla bilməyən isim cəmlənmədiyinə görə mən bunu da nə etmişəm? Cəmlətməmişəm. Yəni bu cümlədə onu demək istəyir. Sayılmayan isimlər yenə də ölçülə bilər. Baxın, sayılmayan isimlər yenə də ölçülə bilər. Bu nə deməkdir? Yəni mən bunların miqdar kimi qeyd edə bilərəm. Amma necə? İngilis dilində bunu ismi birbaşa saymaqla deyil. Yəni 1 su, 2 su, 3 su saymaqla deyil. Onun vahidini, qabını, hissəsini və porsiyasını saymaqla edilir. Bayaqları dedim ha, 1 litr su, 1 stəkan su, məsələn 5 ton su. Baxın, onun önündə tondur, stəkandır, vedrədir. Bu kimi ölçü vahidləri istifadə edərək biz bunları saya bilirik. Məsələn, burada gördüklərimiz nədir? Uncountable nounlardır. Water sayılmır, bread, çörək sayılmır, məsləhət sayılmır. Məsələn, indi deyəsiniz, ay müəllim, bread bizdə sayılır, çörək niyə? Sayırıq axı. Deyirik, mənə bir çörək ver, 2 çörək ver. Elədir uşaqlar, hər bir şeyi konkret qaydaya sığışdırmaq olmur. Amma yadınızda saxlayın ki, onlar yəni saymırlar, çörəyi onlar saymırlar. Yəni sayılmayan isimlər kimi götürürlər. Belə baxın ki, biz çox çörək yeyirik, deyirik 5-6-sını birdən alıb yeyirik. Onlar bir kusok çörəklə demək olar günü idarə edirlər. Baxın uşaqlar, bunlar nə oldu? Sayılmayan isimlər. Və biz də öyrəndik ki, sayılmayan isimlər nə cəmlənə bilir, nə də önündə en artiklı işlənə bilir. Baxın, bunlarla biz heç nə işlədə bilmirik. Natural measurement phrase, yəni təbii ölçü ifadəsi. Baxın uşaqlar, bunlar adətən oflu birləşmələrlə olur. A glass of, a loaf of, a piece of, a piece of, a bowl of, a cup of, a bottle of, a slice of. Baxın, bunlar görürsünüz uşaqlar, amma artiklla işlənə bilir. İndi siz burada bəzən görəsiniz ki, deyəsiniz ki, müəllim, baxın, burada water var. Burada water var, burada da e var. Axı düzgün deyil. Bu uşaqlar, bu en artiklı aid olacaq bu sözə. Bunlar oflu birləşmələrdir və of elə bir ki, bunları iki yerə ayırır. Baxın, bu tərəf ayrı hissədir, ayrı ölçədir, bu tərəf ayrı hissədir. Buranın öz qayda qanunu var, buranın öz qayda qanunu var. A glass sayıla biləndir, məsələn, 1 stəkan su. İndi deyəsən ki, mən 2 stəkan su demək istəyirəm. Onda necə deyəcəm? Baxın, yazacağım bura 2 yazdım 2. İndi köhnə qaydalardan öyrənmişik. Əgər ismin önündə rəqəm varsa nə etməliyəm? Sayıla biləndirsə cəmləməliyəm. Burada da 2 s-dən bitib deyəm, mən buna es artıracağam. 2 glasses of water. Onda olur nə? 2 stəkan su. Aydın oldu. Baxın, glasses belə deyim də. Baxın, belə olanda səhvdir. Nəyə görə səhvdir? Burada e var. E1 bildirir axı. 1 stəkanlar deyə bilmirəm axı. Onda avtomatik nə etməliyəm? Bunu da buradan silməliyəm. Aydın olur da yəqin ki, başa düşürük. Məsələn, bread, a loaf of bread, məsələn, kömbə çörək, bir tikə çörək. Məsələn, 2 loaves of bread, mən bunu cəmləyirəmsə, məsələn, 3 loaves of, 3 pieces of advice. Aydın olur da yəqin ki, bura. Yəni, bu sözləri çalışın əzbər şəkildə öyrənin. Yaxşımı? Aha, buna görə də baxın, 2 loaves of bread düzgün formadır. 2 loaves of bread düzgün formadır. Amma 2 breads yanlışdır. Nəyə görə? Baxın, burada of var. Of, bayaq dedim ki, bunları ayırıb. Bu formada düzdür. Ofdan əvvələ baxırıq. Loaves demək, bu sayıla bilir. 2 loaves of bread. Düzgün forma. Amma 2 breads, burada of falan yoxdur. Birbaşa rəqəm gəlib girib bunun yanında olmaz.
Çünki gündəlik çörək qida kimi nəzərdə tutduqda bread sayılmayan isimdir. Burada sayılan söz loaves çörək vahidləri ilə olur. Bread isə ümumi maddə kimi qalır. Məsələn, she drank 2 glasses of water. O 2 stəkan su içdi. Baxın, 2 glasses. Burada water cəmləməmişəm. Sadəcə ölçü vahidini cəmləmişəm. Yəqin ki, aydın olur. Nümunələrə özünüz baxarsınız. He gave me 3 pieces of advice. We bought 2 pieces of furniture for a living room. They ordered 4 cups of coffee. 4 cups of coffee. Aha, sayılmayan isimlərdə miqdarı bildirən söz rəqəmi daşıyır. Sayılmayan isim isə öz normal formasında qalır. Yəni bu bayaqdan dediyim şeylərin təkrarıdır, ümumi adıdır. Yəni miqdarı bildirən söz məsələn a glass of özü artikel ilə işlənə bilər. Baxın bayaqları dedim. Önündə rəqəm ola bilər. Bayaqları dedim. Amma sayılmayan söz water cəmlənmir və rəqəmlə işlənmir birbaşa. Bəzi isimlər, uşaqlar, baxın, bəzi isimlər həm sayıla bilən, yəni burada sizin üçün sarı rəngdə highlightlayım. Bəzi isimlər həm sayıla bilən, həm də sayılmayan kimi işlənə bilər. Amma mənası nə olur? Dəyişir. Baxın, paper. Burada həm sayılmayan mənası var, həm də sayılan mənası var. Paper burns easily. Burada kağız materialından danışılır, ümumi material kimi. Yəni kağız asanlıqla yanır. Burada paper ümumi maddə kimi işlənir. Ona görə də sayılmayan formadadır və tək feil işlənir. Baxın, paper burns. Bu tək feildir, uşaqlar. Bunu daha sonra aydın şəkildə keçəcəyik. Countable. Baxın, I submitted 3 papers. Mən 3 məqalə təqdim etdim. Burada paper, uşaqlar, demək nə mənasındadır? Paper sayıla bilən kimi burada kağız materialı oldu, amma burada nə oldu? Məqalə mənasında oldu. Ayrı-ayrı sənədləri, məqalələri bildirir. Ona görə də countable noun kimi işlənir və cəm formadadır. Chicken sözü. Baxın, we ate chicken for dinner. Biz axşam yeməyində nə yedik? Toyuq əti yedik. Uşaqlar, baxın, bu adətən ətlərdə olur, yeməklərdə olur da, belə deyək. Məsələn, bir şey canlıdırsa biz onu sayılan kimi götürürük. Amma canlı deyilsə, bunun bişmiş formasıdır, hazır formasıdırsa, onda biz bunu sayılmayan kimi götürürük. Məsələn, we ate chicken for dinner. Axşam yeməyi üçün toyuq yedik. Baxın, burada bir toyuq yedik. Yəni, burada ölüdür də, yemək halındadır. Amma the farmer owns 6 chickens. Yəni, fermerin 6 toyuğu var. Bunlar canlıdır. Ona görə biz bunu canlı kimi, sayıla bilən kimi götürürük. Məsələn, glass. Həm sayıla bilən olur, həm də sayılmayan ola bilir. Məsələn, ümumi şüşə materialı bildirdikdə, məsələn, demirsən ki, mənə 1 şüşə ver, 2 şüşə ver, 3 şüşə ver. Məsələn, glass breaks easily. Yəni şüşə asanlıqla sınır. Burada ümumi materialdır deyə şüşə sayılmır. Amma bura baxın, she placed 2 glasses on the table. Burada şüşə mənasında deyil bu, stəkan mənasındadır. Masanın üstünə 2 stəkan qoydu. Time. Demək, time həm yenə uncountable, həm də countable ola bilir. Uşaqlar, ümumi vaxt mənasında, zaman mənasındadırsa sayılmır. Time passes quickly. Zaman vaxtı demək cəld şəkildə tez keçir. Aha, burada sayılmır. Bir zaman, 2 zaman deyə bilmirik. Amma bir də bunun dəfə mənası var. I went there 3 times. Mən ora 3 dəfə getmişdim. Yəni getdim. Burada times dəfə mənasındadır. Ona görə sayıla bilir. Daha sonra light. Light travels faster than sound. İşıq səsdən daha sürətli hərəkət edir. Burada light işıq mənasındadır. Ona görə də bu sayılmır. Amma baxın, there are 3 lights in the room. Lampa, lampa mənasındadır. Ona görə də biz bunu nə edirik? Sayırıq. Otaqda 3 lampa var. Iron həm dəmir deməkdir, həm də ütü deməkdir. Məsələn, iron is a strong metal. Yəni dəmir güclü bir materialdır.
ha, ümumi danışır deyə uncountable sayılmır. Amma məsələn she bought a new iron, o yeni bir ütü aldı. Daha sonra wood. Məsələn wood is used for furniture. Taxta mebel üçün istifadə olunur. Baxın uşaqlar, taxta burada ümumi bir materialdır. Ona görə sayılmır. Amma there are three woods near the village. Kəndin yaxınlığında 3 meşə var. Burada wood nədir? Meşə mənasındadır. Yəni forest mənasındadır. Ona görə də bu sayılır. Gəldik hair. Uşaqlar, saç. Saçda ümumi danışırıqsa, baxın, hair grows quickly. Yəni saç tez uzanır. Burada hair ümumi maddə kimi işlənir, material kimi işlənir. Yəni belə baxaq. Amma ola bilər ki, məsələn, I found two hairs in my soup. Məsələn, yeməyimin içində 2 dənə sup var idi. Nə bilim, məsələn, koftavızda ola bilər ki, 4 dənə saç tükü olsun. Baxın, yeməkdə, paltarda bu tipli olanda hair. Biz bunu eləyə bilirik? Sayıla bilən kimi, cəm kimi götürə bilirik. Amma yenə də cümləni oxuyub mənanı tam tutmaq lazımdır, tələsməmək lazımdır. Daha sonra work. Uncountable həm sayılmayan olur, həm də ki countable sayıla bilən olur. Work is important for success. Yəni iş uğur üçün vacibdir. Yəni ümumi bir fəaliyyətdir. İş anlayışını bildirir, ona görə sayılmayandır. Bir də var əsər mənasında work. He wrote 3 works of literature. O 3 ədəbiyyat əsəri yazdı. Daha sonra paper. Paper ilə qarışdırmayın bunu. Bunda paper adds flavor to food. Yəni biber yeməyə dad qatır. Burada ümumi ədva kimidir. Toz biber, elə bil ki, dənə kimi. Əslində ikisi də mətbəxdə işlənən şeydir. Sadəcə bu daha xırda-xırdadır. Ona görə saymırlar bunu. Paper adds flavor to food. Biber yeməyə dad qatır. Burada paper ümumi ədviyyat kimi işlənir. Toz biber, yəni mənasında. Bir də var countable. There are 3 papers in the basket. Səbətdə 3 biber var. Burada papers ayrı-ayrı tərəvəzləri bildirir. Yəni o toz halı yoxdur, o bildiyimiz acı biber, şirin biber, yəni onlardandır. Daha sonra land. Bayaqlar chicken söhbətində olan temadır. Yəni chicken də necə, landdə də elə. Land, əstəğfurullah, land burada torpaqdır. Mən lampla, elə bilim lampdır bu. Land is expensive in the city. Uşaqlar, land ölkə, yer, torpaq, ərazi mənası da var. Land is expensive in the city. Yəni şəhərdə torpaq bahadır. Yəni ümumi danışırsa baxda bu sayılmayan isimdir. Məsələn, he owns 3 lands in the countryside. Amma torpaq ərazisi kimi olanda, torpaq sahəsi kimi olanda, sahəsi, tarla kimi məsələn olanda bu sayıla bilər. He owns 3 lands in the countryside. Onun kənddə 3 torpaq sahəsi, yəni tarlası, əkin yeri var. Daha sonra room həm otaq deməkdir, həm boş yer deməkdir. There isn't enough room in the car. Yəni boş yer mənasında olanda sayılmır. Otaqda demək boş yer yoxdur. Countable. The hotel has 20 rooms. Otelin 20 otağı var. Burada otaq mənasındadır deyə sayılır. Daha sonra baxın bayaqki demək landlə elə bildim lampçı qarışdırdım, indi fishlə lamp. Chicken'da necə demişimsə burada da elədir. We ate fish for lunch. Baxın burada yemək mənasındadır. Ona görə balıq əti. Amma burada there are 5 fish in the aquarium. Akvariumda 5 dənə balıq var. Burada canlıdır, demək ki bu sayıla biləndir. Lamb da onun kimi. Lamb is delicious when roasted. Yəni quzu əti qızardıldıqda dadlı olur. İnanmıram, yəni quzu ətinin qızardığında mən təzyiqimi qaldırır. Hər nəysə, countable kimi the shepherd owns 10 lambs. Yəni çobanın 10 quzusu var. Bura qədər uşaqlar. Gələn dərsdə də plural forms of nouns haqqında video çəkəcəm. Boğazım ağrıdı. İnşallah dinləyirsiniz. Hələlik.